tapışdırıb, yeriyə bilmirəm. Ailəm yox, uşağım yox, tək qadınam evdə yaşayıram, baxıcıya ehtiyacım var. Nənə ac qaldım, çörəyim anam yox. Nə rüşvətə görə avtaz edirlər bilmirəm. Kanalımıza müraciət edən Şəmkir rayon sakini Nailə Zeynalova bildirir ki, o 4 ildən artıqdır ki, bir sıra xəstəlikdən əziyyət çəkir və yeriyə də bilmir. O deyir ki, bundan öncə xəstəliyi ilə bağlı pensiya alırdı, lakin sonradan o da kəsilib. Yenidən müraciət etsə də imtina verilib. Nailə xanım qeyd edir ki, kimsəsiz olduğu üçün xəstə halı ilə əziyyət çəkir və bir tikə çörəyi belə tapıb yeyə bilmir. Əlavə edir ki, nə qohum, nə də ki qonşu ona yardım etmir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun pensiyasının bərpa edilməsini və ona baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. 4 ildir bu xəstəlikdən əziyyət çəkirəm. Parkinson xəstəliyi, şəkər xəstəliyi. Yeri məmi məhdudlaşdırıb, yeriyə bilmirəm. Ailəm yox, uşağım yox, tək qadınam evdə yaşayıram, baxıcıya ehtiyacım var. Mən 17 gün xəstəxanada yatmışam 3 dəfə. Çıxarışlarım, epikrizlərim var. İşimə baxılmır. Atqaz yazırlar. Mən rüşvət verə bilmərəm, pulum yoxdur. Hardan alın, mən rüşvət verim onlara. Pulum yoxdur. Mən bu işimə bir əncam çəkin, mənə köməkliyə edin. Baxıcıya ehtiyacım var. Tərpənə bilmirəm. Günlərlə ac qalıram. Çörəyim alan yoxdur. Bir dənə yardım edən yoxdur mən qonşulardan, qohumlardan. Təkəl. Nə lazımdır ki, pensiyanı düzəldim. Getdim həkimə, neçə dəfə yatmışam. Nə qədər xərc xərəsdən sonra o kömək eləyəm mən. Zülümlə dokumentləri düzəltmişəm, indi atqaz verirlər. Niyə verirlər? 4 ildir mən yeriyə bilmərəm, yerimə məhdiyyətim var. Yeriyə bilmərəm, pis gündəyəm mən. Şəkər bir yandan, bir ayağım qızıl yerdir. Dəmirlə olmasa yeriyə bilmərəm, yıxılıram yerəcə. Neçə dəfə yıxılmışam, dəfələrlə yıxılmışam. Xahiş edirəm, mənə yardım edəsiniz, mənə bu işimi düzəldəsiniz. Əziyyətlə, zülümlə hazırladım, indi atqaz edirlər. Nəyə atqaz edirlər, nəyə görə atqaz edirlər, nə rüşvətə görə atqaz edirlər bilmirəm.